Və İmam Əhməd rahimehullah barədə danışırlar və buyururlar ki, yeməyi olmadı, elm tələbi vaxtı yeməyi olmadığına görə ayaqqabılarını çörəkçinin yanında zamin qoymuşdu. Təmin qoymuşdu. Yəni bizdə rusca necə zalog deyirlər. Ayaqqabılarını girov qoymuşdu kirayə. Və deyir, onu Yəmənə çıxanda geri təzdən aldı o çörəkçidən. Yəni pulunu verdi borcunu, ayaqqabılarını aldı. Rahimehullah rahmetan vasiə. Və bəzi borcu bağlaya bilmədi. Bəzi borcu qaldı və öz nəfsini təslim elədi o çörəkçiyə. Dedi, sənin yanında işləyim, borcu bağlayayım, sonra çıxım gedim. Və onu göndərirlər dəvələrə baxmağa. Gedir dəvələrə baxır, dəvələrə qulluq eləyir, hətta borcun ödəsin deyə. Rahimehullah rahmetullah. Rəvayət olunur ki, Hafiz İbn Kəsir rahimehullah İmam Əhməddən İmam Əhməd Yəməndə elm öyrənmək üçün gedəndə paltarını oğurlamışdılar. Və evində oturmuşdu, çölə çıxa bilmirdi. Amma görsən ki, onun bir dənə paltarı var idi. Rahimehullah. Bizim əlhəmdülillə neçə dənə paltarımız var. Hələ bəyənmirik. İmam Əhməd rahimehullahın bir dənə paltarı vardı, onu doğurlamışdılar. Və deyir ki, qapını bağladı və biz dostlardır ki, biz onu axtardıq. Və gəldik onun yanına və onu soruşduq. Və ona dedi ki, götür bu dinarları, özün üçün paltar al. Və o dinarlardan birini götürdü, dedi, bunu götürürəm ki, onun müqabilində sizə hədis deyəcəm. Və götürür və onlara hədis deyir və deyir, ümid edirəm ki, bu şeydən mənə, o şeydən də sizə əcr yazılacaq. Rahimehullah rəhmətən vasiə. Və onlar, yəni bu şeylərə nail olublar, ixlasla, imanla, Allahın dinini yaymaq, təbliğ eləmək, sevgisi ilə, məhəbbəti ilə və onların şövqləri, rəğbətləri buna olub və Allah təala onlara bunu asanlaşdırır.